Ölkəmizdə baramaçılığın inkişafı ildən-ilə sürətlənir. Bunun üçün dövlət bu sahəyə güclü dəstək verir. Yaş baramanın alış qiyməti qaldırılır, yem bazası artırılır. Hazırda 5 rayonda yaş barama qəbulu və qurutma məntəqələrinin tikilməsi də bu sahənin bir qədər də genişlənməsinə təkan olacaq. Məntəqələrdən biri Füzuli rayonunda tikilir. Ötən il Füzulili kümçülər 50 tona qədər yaş barama istehsal ediblər. Bu ilki proqnozlar isə daha nikbindir. Rayon ərazisində yaş baramanın qurudulması və qəbulu məntəqəsinin istifadəyə verilməsi ilə nəticələr bir qədər də yüksələcək. Hazırda tikilidə son tamamlama işlər aparılır. Yenə qədər inzibati binalar, yəni yeməkxana, ofis binası, nəzarət buraxılış məntəqəsi, qazanxana, inkubasiya, və pensiyona binalar tikilib, son tamamlanan işlər gedir. Emal çexi tikilib, bağlanıb, içəridə iş gedir. Ambarlar tikilib, üstü vurulmalıdır. Yeni müəssisənin illik istehsal gücü 200 ton olacaq. Burada inkubasiya mərkəzi də fəaliyyət göstərəcək. Bununla da kümçülərin qarşılaşdığı ən böyük çətinlik aradan qalxacaq. Belə ki, barama istehsalçıları uzaq məsafə qət etmədən öz rayonlarında barama qurdu toxumu əldə edə biləcəklər. Əvvəllər, məsələn, o Qıraqdan, kənardan, Şəki, İpək Zavodundan, Qaxdan, Qax rayonundan alıb gətirirlər. O, biraz artıq zəhmət tələb edirdi, getmək, gəlmək və xərc, bunlar hamısı İndi öz rayonumuzda həll olunur. Ümumiyyətlə, Füzulidə baramaçılıqla ən çox Böyük Bəhmənli kəndinin sakinləri məşğul olur. Onlar ötən mövsüm 14 ton yaş barama təhvil veriblər. Bu mövsümə də yaxşı hazırlaşıblar. Yeni tut tingləri əkiblər. Hazırda ipək qurdu bəsləmək üçün şərait qururlar. Qurt diriltmə yerlərimizdə var. Xüsusi polkalar düzəldirik. Tərəcələrimiz var. Onların üzərində saxlayırıq. Bir 20 santi yerdən hündür məsafədəki onlar soyuqluq çəkməsin. Sonra böyüyəndən sonra ona vəsə yayırıq. Bir el aşağısı 500, yuxarısı 600 kiloqram. Bu asan rəqəm deyil. Sovetlər Birliyində ən çox barama verən adam 80 kilo verirdi. 100 kilo verənə qəhrəman deyirdilər. Qeyd edək ki, yaş barama qəbulu və qurutma məntəqəsi Bərdə, Zərdab, Zaqatala və Axsu rayonlarında da inşa olunur. Ümumilikdə isə ölkə üzrə 40 rayonda barama istehsal edilir. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Nuray Mustafa, Xəbərlər. Heyvandarlıq və quşçuluqda əsas yem bazası olan soya əkilinə maraq ildən-ilə artır. Bu il Zaqatalada da soya əkiləcək. Səpinə artıq başlanılıb. Zaqatalı rayonunda bu il ancaq fermer Niyaz Müzəffərov soya əkmək qərarına gəlib. O, rayonda təxminən 5 il əvvələ qədər mövcud olan təsərrüfat sahəsini bərpa edir. Musalı kəndi ərazisində hələlik 14 hektar sahədə soya səpininə başlayıb. Soya əkiminə birinci növbədə şom gedir, şom mərhələsi gedir. Sonra onu suvarma mərhələsi gedir. Suvarma mərhələsindən sonra malalanma şəraiti, torpağın doğranması, malalanması üsulları gedir. Ondan sonra əkin üsuluna gəlirdə hal-hazırda əkini əkirik. Əkində də əvvəl mal alırıq torpağı qəşək, hazır vəziyyətə gətirəmdən sonra toxumu əkirik. 5-7-8 cm civarında, cərgərələr arası məsafə 75 cm-dan ibarət olur. Səpin işləri zamanı isə toxumla bərabər gübrədən də istifadə olunur. Əgər hər hektara 50 kg toxum səpilirsə, 200 kg da gübrə verilir. Becərmə müddətində sahə 2 dəfə kultivasiya olunacaq. Ehtiyac yaranarsa, daha bir dəfə kultivasiya işləri aparılacaq. Paralel olaraq sahə alaqdan təmizlənib suvarılacaq və gübrələnəcək. Aqrotexniki tədbirlərinin bu il ardıcıllıqla və keyfiyyətlə aparılması hesabına yüksək məhsullarlığa nail olmaq mümkün olacaq. Ümumiyyətlə, əvəzsiz yaşıl gübrə hesab olunan soya, pambıq və taxılın sələfidir. Buna görə də əkinçilikdə soyaya yer verməklə növbəli əkində taxıl, o cümlədən pambıq sahələrindən bol məhsul götürmək olar. Soya bitkisi torpağın keyfiyyətinə tələbkardır. Keyfiyyətli torpaqlarda o özünü normal kompozisiya eləyir, bir bitki kimi inkişaf eləyir. Həm də suya tələbatı böyükdür. 4-5 dəfə vegetasiya bu suvarılmalıdır. Hektardan demək, dən kimi 25-30 sentinərəcən məhsul götürmək olar hər hektardan. Dən kimi, yaşıl küçlədə də yenə də 250-300 sentinərə qədər yenə də götürmək olar, yem kimi istifadə etmək olar. Heyvandarlıq və quşçuluq təsərrüfatları üçün qüvvəli yem bazası hesab olunan soyanın əkin yerlərinin artırılması
bu sahənin inkişafına təkan verəcək. Bundan fermerlər də yaxşı qazanc götürəcəklər. Çünki hazırda 1 ton soya 1000 manata satılır ki, bu da fermerlərə sərf edir. 135 günə yetişən bitkidir. Bitkinin toxumunu Türkiyədən əldə eləmişik. Bizim aran zonalarında yetişən bitkidir. Nəzərdə tutulub yemçiliyi üçün, balıq təsərrüfatı üçün, adi broiler şəraitində toyuq yem üçün, cüce yem üçün nəzərdə tutulmuş bir bitkidir. Sentinerimizi alsaq, məhsulumuzu vaxtlı vaxtında yaxşı alsaq, məhsul sentinerimizi yaxsaq, gələcəkdə bu təsərrüfatı genişləndirmək olar. Onda qeyd edək ki, soya digər dənli paxlalı bitkilərdən tərkibində zülal və yağın çox olmasına görə üstündür. Ona görə də istifadə sahələrdə xeyli çoxdur. Soyadan 400-dən artıq məmulat alınır. Dünyada bitki yağı istehsalında da soya birinci yerdədir. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Tural Məmmədov xəbərlər. İndi isə sabah olan hava məlumatını nəzərinizə çatdırırıq.